Qadın subay olanda daha gözəl olur, eləmi? Yox, tək subay yox. Qadın başı daşdan daşa dəyəndən sonra özünü toplamağa başlayır. Yaxşı tərəfləri də oldu o evliliyin. Mən ondan çox pul qazanırdım. Amma onun düşüncəsi və ağlı siyasəti ilə sizə xəyanət olundu. Siz bunu bağışlaya bilmədiniz. Baxın, o anda mən nə pis, nə yaxşı, çox maraqlı bir his keçirdim həyatımda. İlk dəfə idi o hissi keçirdim. Qopdum. Necə olur ki, bizim hər ikimizin həyatında olan bu insan dünyanın ən həssas və ən xeyirxah, ən zərif qadınlarını seçir qurban. Tip başına dedim ki, sizdə orada nə var, narkotik, nə olsa verin mənə. Mənim fanatlarım daha, deyək ki, qorxuludur və... Cəsarətli adımlara başlayıblar artıq, eləmi? Yox, artıq hüquq mühafizə orqanlarına müraciət elədim. Bu dəfəki qəhrəmanım da çox sevilən müğənnilərdən biridir və çox az müğənnilərdən biridir ki, onun mahnısının adını deyəndə dərhal kimdən söhbət getdiyi məlum olur. Söhbət məktəb illəri kimi yaddaşımıza həkk olunmuş və çox sevilən bir mahnıdan gedir. Bilirsiniz ki, onun ifaçısı Lalə Məmmədova. Bu mahnını ondan sonra, inanmıram, kimsə bu qədər də gözəl oxuya bilsin. Bu mahnı ilə Azərbaycan estradasına öz imzasını qoydu. Düzün, mən onun bu bəlahətli səsini eşidəndə düşünürdüm ki, bu səs ancaq pop musiqisi üçün yarayar. Yəni, çox böyük imkanlı səs kimi görünmürdü mənə. Amma öyrənəndə ki, onun fonunda bir muğam bazası var və hətta o İslam Rızaev, mərhum İslam Rızaev, Arif Babayev kimi xanəndələrin tələbəsi olub, hətta böyük Şövkət Ələkbərovanın son tələbəsi olub, bax, bu məni olduqca təəccübləndirdi. Leyli Məcnun operasında və Şahsənəm obrazında o öz sözünü deməyə çalışdı. Ümumiyyətlə, çox ziddiyyətli, eniş yoxuşlu və keşməkeşli bir həyat düşüb bu incə Zərif xanımın taleyini. Xüsusən də son günlər o bəzək düzəkləri ilə, qeyri-adi saç düzümləri ilə gündəmə gəldi və deyim ki, subaylıqdan sonra olduqca gözəlləşdi. Bax, Lalə Məmmədova həyatına bu cür rəng qatmağa çalışır. Biz Lalə Məmmədovanı tanıyacağıq. Elə ilk sualım da onun subaylığı ilə bağlı oldu. Məncə, subay qadınlar daha gözəl olur. Qadın subay olanda daha gözəl olur, eləmi? Yox, tək subay yox. Qadın başı daşdan daşa dəyəndən sonra özünü toplamağa başlayır və özünü toplayıb özünü tanıyandan sonra artıq ətrafdakıları da tanımağa başlayır və ondan sonra ona bir başqa cür rahat olur. İndi rahatsız? İndi rahatım, çox rahatım. Bir zamanlar özünüzü məcbur elədiyiniz yerlərdən? Heç vaxt. İndi bu yaşımda məni heç bir şeyə məcbur eləyə bilməzsiniz. Allah göstərməsin, indi valideyn, övlad belə bir sınav qarşısında olmayım. Amma sevmədiyim bir işlə məşğul ola bilmərəm, sevmədiyim bir hərəkəti eləyə bilmərəm, məcbur. Məcburiyyət sözü artıq mənim dil leksikonumda çox-çox uzaqlarda bir ən son mədədə. Könlünüzcə yaşayırsınız indi. Və bu da görünür. Çox şadam. Yəni, gözlərimizi istirahat verə bilirsiniz. Və bir günüz də balıqdır. Balıq, hətta evinizdə, mən bilən, siz balıq da saxlayırsınız. İçərisində daha saxlamırsınız yoxsa? Düşmür mənə balıq saxlama. Həmşə ölürlər, ona görə daha saxlamıram. Hətta akvariumum heç olmayıb mənim. O 3 litrli balonlarda saxlamışam ki, görüm nə qədər yaşayacaq. Yəni, o da olmayıb. Deməli, balıq çox yaşamır. Bu, bəlkə evin atmosferindən asılıdır həm də. Ola bilər. Hər şey ola bilər. Səbəb tək deyil, mən bilmədiyim üçün heç də deyə bilmərəm. Bəlkə balığım məndən xoşu gəlməyib. Balıq, balıq sevməyə də bilər. Sizin, mən bilirəm ki, bürcünüz iylərə qarşı həssasdır. Xüsusi zövqlən seçilirlər olar, balıqlar həssas olduqları üçün və xüsusi ətirə həssaslıqları olur. Xüsusi ətir seçimləri olur onların. Amma bütün bunlar hamısı bugün sizi bizim qarşımızda gözümüzün önündə böyüyən bir laləyə çevirdi. Çünki siz 20 yaşından populyarlaşdınız və bu populyarlıq gözümüzün önündə baş verdi o məktəb illərindən bugünə qədər. Amma 20 il müddətində o mahnı da köhnəlmədi, siz də köhnəlmədiniz. Bəzən olur, müğənni repertuar olaraq köhnəlir, stil olaraq köhnəlir. Amma siz elə bilirik ki, bu dəqiqədə o mahnını oxusaz, yenə yaraşacaq. Çox maraqlı bir şey var, düz deyirsiniz. O mahnını mən görün, o mahnın əslində mən 19 yaşında ifa eləmişəm.
Geyimimiz, hüququmuz bir idi. Şagird idi hamamızın adı da. Elə bil ki boyumuz da eyni idi. Aman Allah nə xoşbəxtik biz onda. Bir müəllim töhmət idi dərdimiz. Bir töhmətdən için yanırdı. Hələ onda bilmirdik ki bunu biz bir gün necə həsrət ilə anarız. Dünya hələ bizim üçün nağıldı. Minazın alışırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağıldı. Özümüzü nə bəxtə ver sanırdı. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzu. Mən 24 il keçim. Ya, hətta diqqət yetirsəz, deyim sizə, hətta klipdə fikir verin, bir yerdə mənim saçlarım qısa qaradır, o birisində hətta uzun, belə açıq rəngli bir tonlar da var saçımda. Buna çox adam diqqət yetirməyib, amma... İl fərqi var yəqin ki. İl fərqi var. Nəyə görə deyirəm? Çox maraqlıdır ki, mən özüm indi bu dəqiqə repertuarımda görürsünüz ki, canlı ifanı istəyəndə bilirsiniz ki, o böyük səs diapazonu tələb eləyən mahnıdır. Texniki baxımdan bir çətinlik çəkmirəm, şükürlər olsun. Hissiyyat baxımından çəkirəm, çünki daha ağır hiss eləyirəm o mahnını dərinliklərinə. Deyirəm ki, nə yaxşı gələk, onu neçə ilə bundan qabaq oxumuşam. Və bir daha anlayıram ki, mahnı həqiqətən mənim üçün yaranmışdı. Və bunu illər keçəndən sonra bir daha anlayıram. Səsiniz də yaşlanmayıb və çox belə zərif bir səs təmbiriniz var. Siz muğam sinfini bitirmişsiniz. İslam Rızaevin tələbəsi olmuşsunuz, daha sonra Ağaxan Abdullayevin tələbəsi ondan olmuşsunuz. Ondan laf öncə Şövkət Ələkbərvan. Şövkət Ələkbərvan, bəli, onun sadəcə yaş xəstə olduğuna görə İslam Rızaev götürürdü tələbələrini, mən bilən. Bülbül də olmuşdu da bu. Amma çox az müddət olub əslində. Çox az müddət, çünki mən bir ay yarım Şövkət xanımın demək olar dərslərində oldum, sonra Həstəliyindən sonra İslam müəllimi o vaxt Zeynəb xanımla bir ay ilə getdi, Amerikada oldu, o üç ayında bir ay belə getdi. Ağaxan müəllimlə, bir də Arif Babayevdir onların dərslərində. Bir də mənim tələbə yoldaşlarım olub. Ben də buradan biraz haqlarına girərəm. Məsəl üçün, Sevinç Sarıyevanı tuturdum, dedim, Sevinç gəl qatarım bu hissəsində, Ərağın mənə öyrət. Sonra Muğam teatrına gedirdim, Zeynəb Behbudova var idi. Ay Zeynəb gəl Şahnazın bu yerini mənə öyrət. Mən əslində tək böyük sənətkarlardan yox, haqlarına girməyim. Mənim ətrafımda Muğamı gözəl bilən insanlardan, tələbə yoldaşlarımla, sənət yoldaşlarımla da öyrənmişəm. Və burada heç bir qəbahət də görmürəm. Mən sizin Leylinizi izləməmişəm, hətta təsəvvürüm belə yoxdur. Mən heç cür sizi muğam oxuyan, əlində bir qaval, bir zəngülə vuran bir formada təsəvvür eləyə bilmirəm. Bilmirəm, həmişə müğənnilər bundan narahat olur ki, səsim yerində deyil. Məsə bir muğam oxuya bilərsiniz mi? Xırıltılar olsa da üzürü sayın, amma muğam oxuya bilərəm. Elə Leyli Məcnun oxuyaram. Şam səhnəsindən öbür gözəl yeri var. Mən həyəm, sənə bənzərəyəm, vəfadəyəm. Bəlkə neçə mərtəbə ziyadəyəm. Sən tək gecələr yanırsan, ey zar, ey zar. Mən gecə və gündüzəyəm, giriftəyər. Ya, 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 ya. Əla, düzü bəyəndim. Çox qəşəng. Siz necə qışqırmadan da. Yəni, orada bir haray salan müğənniləri mən çox görmüşəm. Yəni, Leyli obrazında. Amma siz çox
qəşəng bir səs. Öz səsinizdən oxudunuz. Çox bəyəndim bizi. Sağ olsunlar, teatrda, yəni bunlar etibar elədilər, rəhbərliyi də dedi ki, nə vaxt istəsəz gəlin. Amma psixoloji olaraq bilirəm ki, buna hazır olub getməliyəm. Çünki Leylini oynamamışdan qabaq mən özümü elə tam Leyli kimi hiss eləyirdim. Hər şeyə Leyli kimi baxırdım, hər bir sözdən kövrəlirdi. Mən elə gəldi ki, mən neçə əsr, elə bilirdim ki, elə həmin o əfsadənin deyən dastanın içərisində yaşayıram. 20 yaşında qazandığı şöhrət ona böyük uğur gətirdi və bu da artıq böyük pulların onun həyatına girməsi demək idi. Düzdür, ilk başlarda çox da böyük pullar yox idi, amma ilk dəfə qatıldığı şov proqrama görə anası onu olduqca danlamışdı və hətta Lalə o sözləri bugünə qədər onu da bilmir. Buna baxmayaraq, Lalə elə bir yol çizməyə çalışdı ki, onun adı həmişə təmiz qalsın. Xüsusən 20 yaşındakı gənc, populyar, gözəl bir xanıma gənclər bilirsiniz ki, daha çox maraq göstərir və onun da qapısını döyənlər az deyildi. Amma o nədənsə özündən 16 yaş böyük insanı seçməyə qərar verdi. Onun bu addımı doğru qərar, müdrik qərar kimi görünsə də, amma təəssüf ki, biz onun acı nəticələri ilə üzləşdik. Bu ailə Azərbaycan mediasına çox böyük qalmaqallarla gəldi. Bu nümunəvi ailədən onları gözləmirdik. Əslində, baş verənlərlə bağlı Lalə bir neçə dəfə danışıb Azərbaycan jurnalistlərinə, amma məsələ daha qəlizdir. Əslində, bütün bu qalmaqalların kökündə nə dayanmışdı? Dəhşətli məqam orada idi ki, ata öz sonuncu evladının dünyaya gəlməsini istəmirdi. Ağır sözlə bilirsiniz necə? Bir kəlmə dedi, dedi, sən necə gedib içkili insanların qarşısında səhnəyə çıxıb oxuya bildin? Sənin atan professordur, doktor adamdır. Sən necə bunu eləyə bildin? Və mən elə gəldi ki, həmin ki günü mən həmin o sözlərdən sonra dünyanın ən əxlaqsız, bəlkə də elə ən, o deyərdim, küçədə ən sonuncu bir insan kimi özümü hiss elədim. Ona görə yox, sadəcə onların qarşısında bir vicdan əzabı gəldi mənə ki, yəni mən onların bütün elədiklərini belə yerə vurdum bir gedib çıxışımdan. Amma atam mənim heç vaxt arzularımı küçümsəməyib. Atam anamdan fərqli olaraq daha çox mənə dəstək olub. O yüzdən də o söhbətdə, hə, o sağ olsun, ona indiyənə kimi minnətdarım, keçdi qabağına, anam dedi ki, biz çox onun üstünə gedirik. Əgər Allah Taala ona bu istedadı veribsə, 10 milyonluq Azərbaycan xalqının 1 milyonu heç musiqiçi deyil. Heç 500 mini musiqiçi, heç 100 mini də musiqiçi deyil. 10 minini də axtarsanız yenə də yox. 1000 əgər sırf təmiz musiqi üçün, sənət üçün yaranmış insan tapsaz, onda şükür eləyək ki, nə gözəl. Bu insanlar biraz seçilmiş insanlar sayılır da. Fərqli görürlər, fərqli hiss eləyirlər. Və atam onu da dedi anama ki, düzgün eləmirsən, bu qədər sözlərə lalə layiq deyil. Mən özüm onun yanında olacağım. Və ondan sonra ta ailə qurana kimi atam mən bir dəqiqə də olsun, yəni gözümdən buraxmadı. Amma siz ora maddi ehtiyac ucubatından getmişdiniz. Əlbəttə.
Onu da gizlətmişdim magistraturada. 0,2 balım çatmamışdı. 4,7 bal keçidi de. Mən 4,5 toplamışdım və ona görə də mən magistraturada puluya düşdüm və həmin anlarda da evimizdə biraz maddi sıxıntılarımız var idi və mən bunu görürdüm. Artıq elə bir yaşdayıq ki, uşaq deyilik, 21 yaşda artıq magistrada. Ananıza da deməmişdiniz ki, pulu da oxuyursunuz. Demədim. Onlardan gizlətdim. Siz çünki bilirdim özün, evdə özüm ödədim, amma böyük bacım dedi ki, elə böyük bacım əslində məsləhəti ilə oldu. Məkanların birisində, həmin o restoranların birisində, o vaxtlar birisi televiziyalar, konsertlər keçirdirdilər, televiziya konsertləri çəkirdilər. Və mən də getdim, oxudum. Yenə qapım döyürəcək ayrılığımın kədərilə Əlim yerdən üzüləcək Kim ovudar, kim məni söylər Əlimizdən nədən uçub getdi Ömrümüzün ilk sevgisi Gəzdiyimiz bu yerlər qürbətdir Elə məktəblər təzə popülarlıq qazanmışdı. İlqar xəyal gördü orada və orada da müdiriyyət ona demişdi ki, görün bu xanım əgər çıxış eləyirsə restoranlarda, biz onu götürək, yarım saatlik proqram, hətta ilk mənim maaşım yadındadır, yarım saat ifama görə 10 manat alır. 10 manat mənim üçün böyük pul idi ki. İlqar xəyal yaxşı pul alırdı. Aya. 300 dolar alırdı. Mənim üçün isə o pul böyük pul idi, çünki ilə 800 manat idi, səhv eləmirəmsə, magistraturamın və mən aya 300 manat pul qazana bilirdim. Və bu mənim üçün böyük bir məbləğ idi. Böyük deyəndə ki, yəni, o dövr üçün mən bunu yarım saatlik musiqi ifamla gedib qazanırdım. Mənə böyük kömək idi və belə-belə mən öz magistraturam 2 ilimi ödəyib başa vurdum təhsilimi. Müğənnilik bərəkətli sənətdir, belə deyək. Yəni, qazançlı sənətdir. Az da olsa, çox da olsa müəyyən qədər gəliri var. Digər işlərdən daha çox qazana bilirsən. Neçə ildə oxuyursunuz? Bir sərvət yığa bilmisinizmi? Mən həmişə deyirəm, çantamı bir yerdə qoyanda deyirəm ki, burada deyirəm, o güzdanım itsə, heç belə vecimə olmaz. Çünki çox pulum heç vaxt olmayıb. Ümumiyyətlə, mənim pulum heç vaxt çox olmayıb. Niyə olmayıb, mən sizə deyərəm indi. Amma deyirəm ki, o güzdanımdan mənim, daha doğrusu çantamdan mənim mahnılarım olan disklərim itsə, mənim üçün faciə odur. Faciə ola bilər. Çünki o mahnılar demək olar ki, 3, bəlkə də 4 yeni tikililərdə evin pulunadır. Siz deyirsiniz, gəlirlidir, amma xərci də çox olan bir sənətdir, onu da unutmayın. Məsələn, bugün bu görkəmdə sizin verilişə gəlmişəmsə, mən artıq o biri verilişə başqa bir görkəmdə getməliyim. Demək ki, mənim qardirobum da yenilənməlidir. Bir mahnı neçəyə başa gəlir? Bəstəkarı var, şair var. Bunlar əvvəllər dövlət tərəfindən maliyyələşdirirdilərsə, amma indi biz özümüz sənətçilər özümüzü maliyyələşdiririk və bu yaşıma dək siz mənim hələ də bir konsertimdə hansısa bir sponsorun olduğunu görməmişsiniz. Nə deyirlər, bu logosunu görə bilməzsiniz. Çünki olmayıb. Və mən deyərdim ki, bu konsertdə əlbəttə təkliflər gəlib. Deyə bilmərəm, mən musiqiçilərə cibimdən durub pul vermişəm. Yox. Yəni, bu konsertlər dövlət tərəfindən maliyyələşdirilsə də, yenə də mənim öz paltalarım özümə aid olub, müəyyən bir şeylər. Xərci özünüz çəkmişsiniz. Özüm eləmişəm. 20 yaşından gənc bir qızın populyarlığı daşıması. Necədir? Məsələn, çox oğlan, həm də qəşəng bir xanım, çox oğlan maraq göstərə bilər. Necə aşdınız o periodu? Həm şöhrət, həm biraz öz qazancınız. İnsanın başı gicəllənir. İnsanlar bunu necə yaşayırlar erkən yaşlarında, yəni beyinlərinin qan zamanında? Mən elə gəlir ki, mənim beynimin qan zamanı bəlkə olaraq, yaş olaraq, kəmiyyət olaraq 20-21 idisə də mənim içərimdə artıq deyərdim ki, dolğun bir insan var idi. Müəyyən əlbəttə səhvlər olur, təcrübələr illərlə qazanılır, amma başım gicəllənmədi. Heç bir şöhrətə də imkan vermədim ki, həyatıma daxil olsun və məni idarə eləsin. Bəlkə ona görə elə özünüzdən 15 yaş böyük insana ailə qurdunuz. 16 yaş hətta. 16 yaş hətta. Böyük insana ailə qurdunuz. Çünki siz öz yaşıtlarınızla bəlkə danışa bilmirdiniz. Öz yaşıtlarım mənə bəsit görünürdü. Həm də bir söz deyim sizə, açıqı da mənim
ailə qurana dək görüşdüyüm bir insan da, sevdiyim bir insan da olmamışdı ki, deyim, böyük bir eşq yaşamışdım və ümumiyyətlə necə olur bütün bu şeylərdən xəbərim olsun. Amma bir səbəb var idi ailə qurmağıma, onu mütləq qeyd edib, mütləq deyəndə, yəni açıqlama üçün deyə bilərəm. Ona qədər ailə qurmaq istəyən insanlar müraciət eləyəndə, deyir, el adəti ilə müraciət eləyəndə birinci şərt qoydular ki, musiqidən, sənətdən ayrılmalıdır. Və düşünürsən ki, sevmirsən insanı, hələ bir cəməri başda tanımırsan, amma sevdiyin bir işdən niyə görə ayrılmalısın? Əlbəttə, mən də istəyirdim mənim ailəm olsun, övladlarım olsun, çünki hər bir qadının içində bu his var. Yeganə o insan qarşıma çıxanda dedi ki, oxuyacaqsan. Və bu artıq mənim bütün gözümü yumdu. Onun bir dəfə evli olduğunu bağışladınız ona. Bağışlamaq deyəndə həyatdır, əlbəttə ki. Onun iki övlad atası olmağı, yaşca məndən 16 yaş böyük olması. Bilirsiniz, əvvəl-əvvəl mən düşünürdüm ki, onun həyat təcrübəsi mənə kömək olacaq bir az da. Və mən itirə bilmərəm, yəni yaxşı tərəfləri də oldu o evliliyin. Mənim, məsəl üçün, əvvəl çox qapalı bir insan idim, amma ailə qurandan sonra mənim ətrafımda, hətta görürsünüz, illərlə tanıdığım musiqiçilər vardı ki, elə salam sağ ol edib. Sonra onlarla dostlaşdım, çünki artıq... Onun da öz ətrafı var idi, o da elə yaxın bir sahədən gəlmişdi. Reklam və biznes sahəsindən gəlmişdi də, düzdürmü? Bəli, bəli. Müəyyən qəzetlərin birində çalışırdı bu sahədə və bu işi bilirdi, belə deyək. Sizin hətta daha böyük pula qazanmağınıza kömək, şərait bu Deyim də sizə, hər zaman onu deyirdim. Deyirdim ki, mən ondan çox pul qazanırdım, amma onun düşüncəsi və ağlı siyasəti ilə mən daha çox pul qazanırdım. Əslində, mən özüm öz başına bunu eləyə bilmirdim. Çünki yaradıcı insanlar biraz havalı olur da. Görürsünüz ki, bütün dünya ulduzlarının arxasında böyük bir komanda işləyir, prodüserlər işləyir və onları... O adam bunu bacarırdı. O, onu bacarırdı. Hə? O baxımdan yəni, onun köməyini yitirmək olmaz. Amma bir yerə gəldi ki, qazanc normal bir yerə gəldi, çıxdı, düzdür. Və bir gün siz hiss elədiniz ki, artıq başqa cür fırlanır o çarx. İstəmirəm, biraz köbü çıxa bilər ifadəm. Sözləri gözləyirəm, bacardığım qədər. Amma indi bunu deyəcəm. Bir istifadə kimi obyektdə olduğunuzu hiss eləməyə başlamışdınızmı? Əlbəttə. Amma ailə də ki, piramidə deyilmədim. Bunu tək o sırf maddiyyata görə qopmasının əleyhinə olduğum üçün, yəni buna da göz yumdum. Buna da göz yumdum. Məsələ orasındadır ki, məsələn, mənim çox bəyəndiyim sizdə bir xüsusiyyət var. Siz keçmişdə boğulmursunuz. İnsanlar vaxt ki, sonra ayağa qalxa bilmirlər. Bu əslində qadın üçün və nə deməkdir, bunu mən bilirəm. Və belə bir söz çıxdı, bilmirəm, siz dediniz, kim çıxartdı bu sözü? Xəyanət. Ki, sizə xəyanət olundu. Siz bunu bağışlaya bilmədiniz. Və bu partlayış oldu. Ki, nə qədər xəyanətlə üzləşən xanımlar var, qadınlar var ki, onlar yəni, susurlar, bir gözünü qapayırlar, qapadırlar və... Siz qapada bilmədiniz. Yox, niyə ki, mən artıq illərdir qapadırdım. Hətta üzə vurmadığım anlar, məqamlar da çox idi. Bilirsiniz, mən sizə bir söz deyim, oynamaqdan əslində Bəlkə də mən hələ yenə də dözüb oturardım. Seçim qarşısında qaldım. Seçim də nə idi? Bətnimdəki ya övlad dünyaya gəlməli idi, ya da ki, mən ailəm dağılırdı. Və mən artıq anladım ki, onsuz da çürük kəndirə nə qədər düyün vursaq da başqa bir yerdən çürüydüsə qopacaq, qırılacaq. Burada artıq mənasız bir şeydir. Nə olacaqsa olacaq və mən axarını əslində bıraxdım. Mənim nə boşanmaq, nə ayrılmaq kimi fikrim olmadı. Mən çox xoşbəxt idim, mən ikinci dəfə ana olurdum. Mən hətta uzidə uşağın əllərini, barmaqlarını görəndə bunu şahidi olan insanlar var. Gözümdən sellər kimi yaş axdı. Mən anladım ki, mən 34-35 yaşında ikinci dəfə mən analığı daha dərindən hiss eləyirəm. Mən analığı tək bətnimdə yox, ruhən hiss eləyirəm, qəlbən hiss eləyirəm və mən bundan çox xoşbəxtəm. Və yerdə qalan hadisələr mənim heç bir şey, yəni artıq umurumda belə deyildi. Həm niyə görə dedim ki, mən boşanmaq fikrim yox idi. Düşündüm ki, yəni bütün münasibətlərdə olurdu. Bilirsiniz ki, o belə davalar gəlir və bir anda sən anlayırsan ki, biraz məsafə buraxmaq lazımdır ki, hər iki emosiyalar sakitləşsin. Yəni, mən artıq başa düşürdüm ki, burada tək mən deyiləm. Yanımda az yaşlı, 8 yaşında bir qızım var və bətnimdə hələ dünyaya gəlməmiş 2 ay yarımlıq bir
körpə bir şeyimdi, amma mənim üçün o bir dünyadır. Bunlar, bunu düşünməliyəm və sakitcə çəkildim. Balıqlara bilmirəm, aid olan bir xüsusiyyətdir. Ya, ümumiyyətlə, hər kəsdə var bu, bilmirəm. Məsəl üçün, şəxsən məndə elə bir şeylər baş verdi. Bu, mənim üçün də ilk dəfə idi. Üç həftə idi ki, artıq valideynlərim gildə qalırdım. Anam da söylədi ki, yəni, biraz məsafə zaman keçsin, sakitlik yaransın, sənə bu dəqiqə olmaz həyəcan keçirmək. Bir halda ki, övlad dünyaya gətirəcəksən. Üç həftə keçmişdi, valideynimlə qalırdım. Məktub gəldi və arxasıca da zəng gəldi. Boşanma məktubu? Boşanma iddiası idi. Baxın, o anda mən nə pis, nə yaxşı, çox maraqlı bir his keçirdim həyatımda. İlk dəfə idi o hissi keçirdim. Qopdum. Qopdum. Bir boşluq yarandı, bir yoxluq. Və mən orada tək idim, övladlarım və mən idim. Onda mən dərk elədim ki, artıq bu insanla məni bağlayacaq heç bir şey yoxdur övladlardan başqa. Mən seçim qarşısında qaldım ki, bu övlad dünyaya gələ bilməz. Niyə gələ bilməz? Estağfurullah, mən xəstə deyiləm, başqa bir problemim yoxdur. Mən ana oluram və Allah Taalanın illərlə bunun həsrəti çəkən insanlara yox, mənə bir şansı bəxş eləməyinə mən niyə naşükürlük eləməliyəm? Aha. İkincisi, mənim böyük övladım mənə həmişə yalvarırdı ki, mənə deyəndə yox, həmişə gedirdi, görsünüz ki, bir olur da bir məqamlar ki, qızım, ürəyindən keçən bir arzunu denəndə bir həssas anları olur və övladın dilindən çıxana baxan. Ay Allah, mənə ya bacı, ya qardaş göndərdi. Yəni, bu uşaq hər dəfə dediyində sən fikirlərsən ki, mən nə qədər çalışıram, işləyirəm, işləyirəm, amma bu işlə, bu işlər sonluğa qədər, yəni bu gedəcək, amma mənim övlad dünyaya gətirməyimə hər dəfə şansı olmayacaq və belə bir şans verilən anda sən niyə imtina eləməlisən ki, o uşaqdan? Həm də ki, o uşağı artıq bir başqa cür hiss edirsən, analığı bir başqa cür hiss edirsən, nə bilim? Mənim üçün o başqa bir mərhələ idi və mən o mərhələni indi də sevə-sevə xatırlayıram. Qaldı ki, məhkəmə ilə bağlı iddiaya, deyim sizə ki, bilirəm, qarşı tərəf onu məni qorxutmaq üçün, yəni, bilmirəm, hər halda dərinliyinə gedib də istəmirəm xırdalayım. Hər halda onun bildiyini özü bilir, bir Allahı bilir. Əslində bilirdim ki, bunu bir his zəminində, bir acıq çıxmaq zəminində elədi. Kəşkə etməsəydi bir tərəfdən kiləşəm. Çünki hirs də yatır. O adicə ən böyük sevgilər belə günün birində bitir. Bəlkə də bilmirəm, de, onu özü bilər. Bəlkə də peşmançılığı var, bəlkə də o da mənim kimi, indiyənə kimi bu 6 ildən çox zaman keçir, amma mən bircə dəfə də olsun bir peşmançılıq hissini yaşamadım. Onun birinci həyat yoldaşı Kəmalə Şabanova da sizin dediklərinizi təsdiqlədi və dərhal sizə yəni dedi ki, onun da birinci ailəsindən olan uşaqlarına da baxmamış. Siz bunu bilirsinizmi, o birinci ailəsindən uşaqlarına baxmamış? Hə, baxın, birinci ailəsindən söhbət düşəndə mənə belə bir məlumat vermişdi ki, onlar Londonda yaşayırlar, Bakıda deyil. Mənim də o xanımla heç bir tanışdığım yox idi. Sadəcə adını işitmişdim və nə zamansa yəni, şəkillərini, toy şəkillərini görmüşdüm. Və mən o jurnalistlərin onun yazısını çap elədikdən sonra, yayınladıqdan sonra mən o xanımı tapdım. Və ona sadəcə təşəkkür elədim. Çünki mən heç bir şey danışmıram, bilirsiniz ki, bu şeylərlə, ittihamlarla bağlı. Və bizim tanışdığımız oldu. İlk dəfə görüşdük və xanıma baxdım, bir şeyə təəccübləndim və təəssüfləndim. Necə olur ki, bizim hər ikimizin həyatında olan bu insan dünyanın ən həssas və ən xeyirxah, ən zərif qadınlarını seçir qurban. Bax, üçüncü dəfə də evləndi adam. Ondan artıq xəbərim yoxdur. Xoşbaxt olsun. İnanın, övladı da var, xanımı da var. Mən doğrudan bu sözləri demək xətrinə yox. Həqiqətən içimdən keçir. Mənim o insana heç bir pis bir niyyətim də yoxdur, heç bir yaxşı niyyətim də yoxdur. Mən keçmişdə qurdalansaydım, üzrəm, gündə-gündə özümü bununla belə əzab-əziyyətlər içərisində salsaydım, mən bundan bir başqa daha şey çıxacam. Bu günləri qarşınızda belə rahat otura bilməzdim. Hətta mənim həmkarlarımdan, deyim sizə, təəssüflə yanaşdığım xanımlar da var ki, onların da ailələri bildiyim qədərlə dağılıb. Amma
mən onlarda sıfırdan başlama gücünü görmədiyim üçün biraz təəssüflənirəm və onda özümü, öz gücümü artıq anlayıram ki, ha, demək ki, mən hələ gücsüz deyiləm. Yox, gücsüz. Bütün bu danışılanlar əslində dildə asan səslənir. Lalə elə bir həyat yaşadı ki, elə çətinliklərdən keçdi ki, öz iki az yaşlı qızı ilə elə alovlardan adladı ki, əslində bunu hər qadın bacara bilməzdi, xüsusən səhnədə olan qadın. Hər gün ittihamları eşitmək, qarşı tərəfdən və onun keçmiş ailəsi tərəfdən, bax belə aranın qarışması insanı çox ruhdan və həvəsdən salır. Amma Lalə möhkəm dayandı. Ayağa durdu. Lalənin əslində başına gələn ilk çətin hadisə deyildi. Hələ evliykən belə o ağır bir xəstəliyə düçar olmuşdu. O qədər ağır idi ki, vəziyyəti o tibb bacılarından ona narkotik verməsini də istəmişdi. Görəndə ağrı kəsici köməyi yoxdur. Tibb bacısına hətta dedim ki, mən razıyam, mənə hər şey verə bilərsiniz, amma mən bu ağrını hiss eləməyim. Hər bir kəsin bir qorxduğu bir şeylər var. Mən dözümlü xanım olsam da, amma ağrıdan ağlımı itirə biləcək qədər bir, yəni, hallarım olub. Günlərin bir günündə canlı yayım gedir və bulvarda xalq konsertində də mən duet oxuyuram Nurlan Növrəsli ilə və bir anda gözümdəki o insanlar belə qarışqa kimi oldular və belə dalğavari gəldilər, getdilər. Bir də beynimlə elə bilim bədənimin kontaktı bir anlıq itdi, qopdu. Ayaqlarımı hiss eləmədim. Və başa düşürdüm ki, mən artıq addım atsam yıxılacam. Həmin anda səhnənin böyründə duran elə uşaqlarının atasına baxdım və demək olar ki, mən qucaqlarında gətirdilər maşını. Əyləşdirdilər. Səhərisə ilə açılan kimi düz bizim hospitalların birisində MRT olundu və Onurğanda 3 yerdə yırtıq aşkar olundu. Hə, bu yırtığa görə də əslində mən müalicələr alırdım, amma müalicənin köməyi olmurdu. Bilməm, bəlkə çox zəif. Bu üçün çox çətindir, ayaq üstə, dik tabanlarda. İnanın ki, övladım da çox kiçiydi, mənə yapışırdı, dəmə ki, ana... Sən mənə bunu elə, sən onu elə. Mən ona izah eləyə bilmirdim ki, qızım, bu dəqiqə mən bu dəqiqə yəni öz canımla çarpışıram, sənə heç bir şey eləyə bilmirəm. Gördüm ki, ağrı keçmir. Dəfətdə mən tibb bacısına dedim ki, sizdə orada nə var, narkotik? Nə olsa verin mənə. Nə olsa vurun mənə, yəni mən pulunu da verərəm sizə. Mən o ağrını hiss eləmiyim, çünki mənim ağlım başımdan çıxırdı. Siz o ağrını hiss elə, yəni onu ancaq keçirdə bilən insanlar bilər. O bilirsiniz necə bir şeydir. Qopursan həyatdan və necə qopursan. Belə bir ağrı gəlir insana. Bütövlükdə hər bir dırnaqdan, təpədən tutmuş hər bir şeyi hiss edirsən. Əl keymələri filan olur yəqin ki, çox. Aha, və siz necə qurtardınız ondan? Türkiyə çarəyinə. Bir insana çox, çox borcluyam. Həkimlər bir şey eləyə bilmədi. Həkimlər əslində bəlkə də biraz da uzun çəkəcəkdi, amma... Əməliyyata götürmək... Yox, əməliyyatlıq da deyildi bu. Əslində... Deyilənə görə çox zərif xanımların biraz bu sümükləri zədə bir zəif olur. Bu hamiləlikdə, doğuşlarda bunların hamısının fəsadları elə axırda sonda sinir. Həm də bilirsiniz, onurğanın yırtıqları bu sinir sistemi bilirsiniz ki, onurğadan keçir. O yüzden de o sinirlərim çox sıxıldığından həm göz görmə qabil etmə qədər təsir eləmişdi. İdris həkimə çox-çox minnətdarım. O qədər nurlu adamdır. Dedi, qalxacaqsan. Mən inan iki qat gəlmişdim də, yeriyə bilmirdim. Amma qutardız, bitdi. O ağrılar da bitdi. Bitdi. Hətta mən sonra gedib MRT eləyəndə baxıb deyəndə ki, sənin heç bir yırtığın yoxdur. Müqayisə elədim əvvəlki, dedim, ola bilməz. Və bütün bunları mən, yəni bu manual terapiya var. Yəqin ki, əlbəttə bu, biraz sözüm çıxacaq, o şarlatanlar ki var, bilmədən, eləmədən ortaqdır, mən bunu bacarmıyorum. Belə deyil, bunu bacaran, əsl bacara bilən insanlar var və mən insana buradan da təşəkkürlərimi bildirirəm. Sağ olsun, var olsun. Bəli. Və sizin həyatınız, mən niyə bu gülə bunları danışdırıram? İnsanlara kənardan baxanda deyirlər ki, ay bəxtəvər başına, nə var onu? Gündə bəzənir, düzənir. Qoy desinlər. Amma əslində görürsünüz ki, elə deyil. Məsələn, sizə baxıb depresiya düşən adamlar ola bilər ki, buna bax, elə həmişə bəxti gətirir. Həmişə onlar gəlsinlər, mən görsünlər, axşamlar mən blokumun altında setkalardan, sumka zəmbillərdən, marketdən, bazarlıqlardan gəlirəm. Onu görsünlər, qapını aça bilmirəm, uşaqlar oradan qaçır üstümə. Yəni, mən artıq müğənni deyiləm, mən artıq orada anayam və mən... Ana və atasız. Ana və atasız. Ana və ata olmaq. Və
ümumiyyətlə güclü qadın olmaq. Belə bir arzunuz olubmu, yoxsa məcburiyyətdəndir? Məcburiyyətdir, bilin ki, heç bir xanım güclü olmaq istəməz. Onun güclü olmağına səbəblər var. Məcburdur. Məcburdur, onun üçün də... Kobudlaşdırmır amma bu sizi, o həyat tərzi, o hər şeyin dalınca qaçmaq. Ha, baxın, nə qədər desək də, amma nə atanı, ana, ananı da ata əvəz eləmir. Mən atanın yerinə ola bilmərəm. Qızınız indi böyüyüb. Sizə qarşı bir ittiham eləmir. Bəlkə sən belə eləyəydin, bəlkə atam belə olardı. Axı, qızım heç özü də bilmir hələ tamlıqla. Çünki mən ona ayrılma səbəblərimsə deməmişəm. Mən onun atası haqqında heç bir pis söz də deməmişəm. Özündən də soruşa bilərsiniz. Onun atası ilə özünün kontaktında ondan inciklikləri oldu. Onun da səbəbləri oldu. Səs yazılarına qulaq asandı. Əlbəttə, qızımı da danladım. Dedim, bilirəm, mənim müdafiəmə qalxmışsan, amma lazım deyil qızım. Nə zaman böyüyərsən, nə zaman istəyərsən, o zaman da atanla kontakta girərsən. Heç bir məcburiyyət ola bilməz. Günün bu günü də qapım döyülsə və övladlarıma zəng gəlsə görüşmək üçün, baxmayaraq ki, ittiham var səslənir ki, güvən mən vermirəm uşaqları. Yox, elə deyil. Hesab edirəm ki, həmişə mənim qapım da açıqdır uşaqlarım da. Amma yenə deyirəm, onların öz istəkləri ilə olmalıdır. Mən onları heç nəyə məcbur eləyə bilmərəm. Hətta saçınızı kəstirməyinizi belə söz-söhbət elədilər. Ki, yəni, depressiyadan kəstirir, fikir çox çəkir ona görə. Amma hər halda bu da bir qəfəsi sındırmaq idi. Ola bilər. Depressiya deməzdim. Mən qarşımdakı mənimlə çalışan və mənimlə illərdə dost olan Elnur bəyə çox minnətdarım. Mən qarşımdakinə özümə etibar elədim. Və o mərhələ mərhələsində gətirdi, çıxartdı bu yerlərə. Mən deyirəm ki, axırda bir albom düzəldəcəm, Elnurun əl işlərindən ibarət. Yalnız əl işi deyildi. Sizin repertuarınızda da gözəlləşmə oldu. Məsələn, indi Türkiyədə Kayahanın yoldaşının şəkillərinizi gördük, Zəfər işləyənlə gördük sizi, yəni şəkillər filan gördük. Artıq siz iri addımlar atmağa başlamışsınız. Bu, qəfəsi sındır Təzə Gülüstan tələbə ilə prosesidir artıq. Sevdamız bir masal gibi anlatılsın yarınlara acıları unut gitsin yeni baştan bir hayata. Bugün Lailə gülür, hər şeyin yaxşı olduğunu deyir, yeni layihələrə imza atıb və artıq evli deyil. Evli olmayan xanımın da həyatı bir başqa çətinliklərlə doludur. Yəqin ki, onu izləyən fanatları, hədsiz sevənləri var. Bu ilk baxışda xoş səslənir, amma Lailə elə bir söz deyəcək ki, onu elə bir yerə gətiriblər ki, o bugün hətta hüquq mühafizə orqanlarına müraciət eləməli olub. Əvvəldə dediyim sual düzdür, subay qadınlar daha gözəl olur. Və bu haradasa bir, amma bir kənardan da bir, bizim bilirsiniz də cəmiyyətimizdə tək olan qadının gözdə olması, hamı deməsi, hamı, müraciətlər, narahat etmələr, qapı dövmələr, yəni, olurmu? Mən sizə deyim, mənim ilk dəfə bu haqda danışacağım. Görürsünüz, konsert salonlarında ya belə televiziya qarşısında yığılan fanatlar olur, fanat ordusu. 17-18 yaşında uşaqlar, qışqırırlar, lan kəs, mən səni bir əl tutum, səninlə görüşüm, ay, nə bilim. Fanatlar, mən anladım ki, ən ziyansız insanlarıymış o fanatlar. Mənim fanatlarım daha qorxuludur. Mənim fanatlarım artıq bəlli bir yaşda, həyat görmüş. Çox maraqlıdır və hətta özüm mətəl qalıram ki, o insanların işi gücü yoxdur. Gizlin-gizlin izləyən, qapımda güdən, hətta bağıma qədər gedib çatan. Mənim fanatlarım daha, deyək ki, qorxuludur və... Cəsarətli adımlara başlayıblar artıq, eləmi? Belə başa düşürəm, artıq yəni, hüquq mühafizə orqanlarına müraciət elədiyimdə olur. Nömrəmi tapırlar, zənglər ilə düz, buna mənim ailəmin xəbəri yoxdur. Çünki atam, anam artıq o yaşda deyil, onları narahat edeyim. Uşaqlarım da körpədir, uşaqlar. Bacılarıma da desəm, onları da bilirəm ki, kürəkənlərə deyəcəklər. Onları da deyirəm, xaxı uşaqların işə salmayayım ona görə də.
Var ondan insanlar. Görürsünüz, mən artıq yayımlanmıram səhifəmdə. Haradasa, ayın hansı günü haradasa olacağım. Çünki bunlardan artıq mənim çox üzləşdiyim qorxulu hadisələr baş verir. Bilsiniz necə sevgilərdir o sevgilər? O sevgilər belə üzdə haykülü sevgilər deyil. O daha dərin. Daha qorxulu. Daha qorxuludur. Və onlar məni biraz... Necə müdafiə olunacaqsınız? İndi görə polislərlə filan işə həll etməyə çalışmaq? Yox, polislər deyəndə belə açıq-açıq, heç kəsini də istəmirəm həyatını. Deyək ki, bu da bir oyuncaq deyil, dəqiqə başı, hamını götürüm polisə verim. Yox, yəni dediyim kimi, mühafizə orqanlara müraciət elədiyim olub və bundan yəni, xəbərsiz ailə üzvlərim var. Allaha təvəkkül eləyək. Hər addımda. Bəlkə də böyük sevgilərdir, bilmirəm. Var aralarında bilirəm ki, bəlkə bir qadın idealıdır. Yaradıblar və ona inanırlar ki, bax, onların sevdiyi qadın məhz bu olmalıdır. Amma siz özünüz o qadına layiqsizmi? Hətta aralarında görürəm evli insanları. Dürüm, o. Bu nə daralır? Bu necə olur elə? Yəni, artıq bir, belə deyək də, bal var ortada və milçəklərin, arıların sayı sürətlə artır. Bir də, məsələn, mən bunu istəyirdim sizə sual verim ki, o sizin başqa bir peşəni və ikili bir sənət daşıyırsınız. Həm musiqiçisiniz, həm müəlliməsiniz, filologsuz, ingilis dili müəlliməsiniz. Belə, bir, o da bir qarışıq bir dünyadır, başqa psixologiyadır. Bir gənc müəllimə necə olur? Mənə o çox maraqlıdır, çünki siz çoxdan dərsləyirsiniz, hələ gənc yaşlarınızdan. Müəlliməlik təcrübəniz də var. Ay, deyim də sizə, bu fanat ordusu yeri gəlmiş ki, mən müəlliməlikdə, pedagoji fəaliyyətdə də görürsünüz, problemlər yaradıblar. Mən sizə deyim, əvvəla mən sənətimi çox sevirəm. Mən müəlliməliyi çox sevirəm. Olsun ki, bu mənim genetik, məsələn, babam mənim müəllim olub, valideynlərim müəllimdirlər, bacılarım da müəllim olanlar var. Müəllimliyi həm də bu başqa... Milli Aviasiya Akademiyasınız. İndi Milli Aviasiyadayım, amma çox. Buna qədər Milli Konservatoriyadayım və musiqiçilərlə çalışırdım. Musiqiçilərlə də çalışmaq, biz özüm də musiqiçiyəm. Hər halda bu dəqiqə Respublikada o qədər ingilis dil müəllimlik var ki, mən, tək məndən bir şeylər olmayacaq. Amma musiqiçilərə məhz ingilis dilinin sənət, incəsənət sahələrindən xəbərdar edib də... Onlar yeri gəlmiş ki, Milli Konservatoriyanın tədris proqramını özüm mən tərtib eləmişəm və Təhsil Nazirliyindən bunlar təsdiq olunmuşdu. Bizdə dərs keçən bütün müəllimlər, yəni həmin dərs proqramından istifadə edirlər. Çox sevinirəm ki, mənim də Milli Konservatoriya bir azca da olsa xeyrim. Elm adınız da var. Bəli, bəli. Filoloq üzrə fəlsəfə doktorusu. Düzdür, elmi işi mənim Azərbaycan ədəbiyyatındandır. O da haykıya səbəb oldu. Orada olsun, da bir bomba partladı. Yəni, siz ancaq mübarizə aparırsınız bu həyatla. Özünüz kimi mübarizə aparan insanlara nə məsləhət görərsiniz uğur qazanmaq üçün? Neynəsinlər? Uğur qazanmaq üçün ancaq insan çalışmalıdır və hər mən şəxsən hər yanımdan ötən və mənə haqla haq deyilən sözlərə heç bir reaksiya vermirəm. Zamanla onsuz da hər şey oturur yerinə. Zamanla Allah Taala hər kəsin qabağına hər şeyi gətirib elə güzgü kimi qoyur və hətta nə vaxtsa səhv düşündüyümüz, yanlış düşündüyümüz insanlar belə bizim qarşımızda olduğu kimi açılacaq. Yəni gecici tezi var bunun. Bir gənc müəllimə kimi isə bir istəyirsiniz bir situasiya danışır. Günlərin bir günü xalq çağı alətlərini, deməli, sentyabrda biz ki, adam ilk günlər hər kəsi birdən tanımaq olmur. Və ilk gündən də uşaqlara deyirəm ki, bizim dərsimiz dil dərsidir. Ona görə də sizdə mütləq qələm, dəftəriniz, lüğətiniz mütləq yanınızda olmalıdır. Bunsuz heç kəs girməsin dərsə. Və birdən-birə də hər kəs tanımaq olmur. Dərs vaxtı, yəni başladıq, ilk dərsimiz olmuşdur, ikinci dərsi də olaram. Baxıram, hamı yazır, bir oğlan yazmır. Deyirəm, yoxdur dəftər vərəq. Görürüm, oğlan belə pörtüb. Deyirəm, adınız nədir, familiyanız? Bu uşaq nəsə belə bir təhər oldu. Deyirəm ki, gəldim jurnala yaxınlaşım ki, adını, familiyasını tapım. Bir də qalxdı ki, olar mən çıxım. Və gördüm ki, doğrudan belə vəziyyəti yaxşı deyil. Dedim, vəli, xalxın uşaqdır da, pis vəziyyətə salaram. Deyir, hər halda bir pis şey olmayıb. Yəni, dəftər qələmi yandı yoxdur. Dedim, yaxşı çıxın. Uşaqlar deyirəm, adı, familiyası nədir bu adam? Deyir, biz onu tanımırıq müəllimə. Deyirəm, necə tanımırsınız? Sonra da kameralar quraşdırıldı və kameralardan tapıldı ki, demin ki, izləyirmiş insan məni və çox maraqlıymış ki, Lalə Məhəmmədova dərsdə necə dərs deyir. Gəlib öz-özün bəxtindən də mən onu tutmuşam.
Amma hər halda Azərbaycan musiqisində, incəsənətində bu gün də varsınız. Əminəm ki, o gözəl nəğmələriniz həmişə də qalacaq. Sizin doğrudan da milyonlarla sevənləriniz var, bunu bilirik. Birdən milyona yüksəlmişlərdən olduğunuz üçün sizi təbrik edirəm, Lalə Məmmədova. Minnətdaram, minnətdaram. Çox sağ olun.